Zapsimiz başladı. Artık dersimiz başlayıp. Deməli bizde bugün giden gruptan baxaq. Tapşırıqlar var idi. Ve grupa atılan tapşırıqlar da var idi. Hə, bununla bağlı ben bir iki kəlmə sizə demək istəyirəm uşaqlar. Deməli sizce mən artıq neçə ildir müəllim kimi işləyirəm? Bir təxmini ata bilərsiniz mi rəqəm? Təxminən. İdeya yoxdur. Tamam. Tam 8 ildir. Bu il artıq 9-cu ildir başlayır mənim üçün. Bu 8 ildə mən nə gördüm? Təzə başlayanda mən də enerjiliydim. Yəni uşaqlar nə tapşırıq atırdılarsa həll edirdim. Uşaq nə tapşırıq göndərirdisə həll edib geri qaytarırdım. Və axırda bir siz nə gördüm? Gördüm ki, mən öyrənirəm. Uşaq öyrənmir. Çox maraqlı bir şey gördüm ki, özüm öyrənirmişəm. Onlar öyrənmirmiş. Ona görə de indiden belə, yəni artıq son 3 ildir demək olar ki, artıq tapşırıqları çalışıram ki, birinci şagirdlər, yəni sizlər o tapşırığın üzerinde saatlarınızı xərcləyəsiniz. Yəni onu həll eləyəsiniz. Bunu mən başda da demişəm. Mənim həll elədiyim tapşırıq sizin deyil uşaqlar. Ona görə de çalışın ki, o tapşırığın üzerinde o yana gedin, bu yana gəlin, araşdırın, oxuyun. Əvvəl axır onu yiyin. Əgər yiyə bilməsəz, təbii ki, burada biz onu hamımız bir yerdə paylaşıb yiyəcəyik, amma o işe sizin olmayacaq. Yəni bunu başdan deyək. Ona görə də baxaq qrupa. Gəlin baxaq görək. Əvvəlcə sizdən bir şey istəyəcəm. Siz onu yavaş-yavaş eləyin. Mən də ona qədər o qrupa atdığınız tapşırıqlara baxacağım birinci. Hələ şey keçməmiş, testə keçməmiş. Deməli, bir zəhmət olmasa drop qoyaraq bilirsiniz nə eləyəcəksiniz. Səhvləri yaz, sorry, düzləri yazsınız. Drop qoyub ümumi sual sayını yazsınız. Yəni hər biriniz bir-bir. Yəni neçə sual yazdıq, bunun neçəsi düz çıxdı deyə. Məncə aydındır da hamıya. Məsəl üçün 30-40 sual işləmişsinizsə, məsələn 26 düzünüz çıxıbsa 26 drop 40 yaza bilərsiniz. Yəni belə bir şey. Siz onu yazın, mən də ona qədər atılan məsələlərə bir baxım. Aha, yazırlar. Yox, Nərmin, düzlərdi bu yoxsa səhvlərdi ay Nərmin? Mənim 7 düzüm var. 7 düzüm var. Fəlakət. Yaxşı, baxarıq. Görək niyə 7 düzüm qalıb. Çox pisdir. Mən elə bildim səhvləri yazmışam. O hissede yaxşıdır vəziyyət. Şimdi ben biraz yukarı çıkıp bu suallara bakmak istedim. Deməli, uşaqlar. Bu, gəlin bundan başlayaq elə. Siz oraya yazın, ben birazdan bakacağım. Gəlin bundan başlayaq. Və bunu open deyək. Aha, ve döndürək belə. Bu tapşırığı həll edən oldu mu, yoxsa yenə də problem olaraq qalıb bu? Bunu tam bitirən oldu mu? Ben ekran yok değil mi? Aa, I'm sorry. I haven't shared the screen for you. Aha. İndi necədir? Ben indi var. İndi var. Bu tapşırığı özü həll edən oldu mu? Səma həll edib, Emil həll edib. Göndərin uşaqlar. Həllər gəlsin. Səma göndərsin. Səma göndər gəlsin həllini. Aha. Narahat olmayın. İkinci de artık Sema'ya birinci söz vermeyeceğim. Sıra sizindi. Aha. Baxaq görək Sema bunu necə həll edib. Ben de ona kadar diğerlerini de indireyim. Burada bir tane de atmışız. Bu da yəqin ki problemdir. Herhalde bunu da indiririm. Baxaq görək. Bunu da indirdik. Bu tarafa gidelim. Sema attı bunu deyəsən cevabını. Baxaq. Hə. Deməli, endirdik Səmanın cavabını və verdi ekrana. Nisa xranik dedik. Səma belə bir şey yazıb. MRSO-ya yazıb 28. MRSO-2 yazıb 44. Mən yuxarıdan bir dənə məsələnin özünə baxım. Hər ehtimala qarşı. Ha, burada da məsələnin özü. Deməli, SO-ya 28, SO-2 44 yazıb. Nübirin 2-yə bərabər götürüb. Doğru. Bölüb 2-yə ortanı 36 alıb. Doğru. H, Səma orada bir dənə mexaniki səhv edib. Hidrogeni yazanda H2 yazırıq. Ben H2 orada çalışmıştım. Bəli, problem yoxdur. H2 yazırıq və 36-nı bölüb 2, 18 alıb və bizdən nə istəyirdi? Hidrogen, nisbi sıxlığı deyirdi və düz gedib. İndi kimin bununla bağlı sualı var? Bu sual kimin idi? Birinci oradan başlayaq. Aslan, sənin idi bu sual? Bəli, mənim. Aslan, sualla bağlı nəsə əlavə bir sual var mı? Yok yok anladım. Əla, gözəl. Tamam. Afərin. Bunu bağladıq. İndi gəlin burada bir dənə də var idi. Prosto ki,
Zagros olunmamıştı diye görünmedi. Bir dəqiqə uşaqlar. O səhər silmişsiniz uşaqlar. Yoxsa necə? Mən burada bir neçə sual görmüşdüm. Aha. Yox, deyəsən onları Aslan mənə inboxa göndərmişdi. Eləmi Aslan? Hə, bəli, mən ikisini sizə şəxsiyə göndərmişdim. Bəs niyə yönləndirmədin qrupa? Dedim axı. Olmasın belə. Yaxşı baxıram şəxsidən. Deməli. Reply. Yenə deyirəm, bu fərdi hazırlıq deyil. Bu qrup hazırlıqdır. Ən azından sən neyisə şəxsi soruşursansa, bu şey üçün, yəni ümumi qrup üçün biraz hörmətsizlik olur. Yəni, qrup onun üçündür ki, hər kəs əməkdaşlıq eləsin. Yaxşı mı? Open. Belə. Belə bir tapşırıq var uşaqlar. Mən bu tapşırığı. Aslan kimi deyiləm. İstəmirəm ki, siz öyrənməmiş qalasınız. Bir dəqiqə. Deməli. Mən bu tapşırığı attım qrupa. Getdi. Aslan attığı o biz tapşırığı da attım qrupa. Getdi. İndi böyük ehtimal ki, dərs sırasında sizin boş vaxtınız olacaq. Böyük ehtimal ki. Biz digər tapşırıqlara baxa-baxa, siz də bir tərəfdən gördünüz ki, boş vaxt var. Kimsə tapşırıq izah edir və siz onun izahını bilirsiniz. Yəni, sıkılıyorsunuz, sıkıntı var. Bu zaman onları çalışırsınız. Neyi atsan, Tunar? Sizin göstərdiyiniz altıncını. Tamam, altı səndədir, Tunar. Yazıb atarsan, onu sənə qeyd elədim. Bax, birazdan yadıma sal, yaxşı. Amma mən bu dəqiqə istəyirəm ki, əsas tapşırıqlara baxım. On həllini yaz, hazır qoy, mən deyəndə atarsan, yaxşı, altı səndədir. Oldu. Deməli, burada nələr var? Deməli, 7-20, bunu başa düşdü. 20-15, yaxşıdır. 15-20, yaxşıdır. Aslan, nəsə səhv düşübmü? 75-99, nə yazmışsan ki, sən elə? Mənim 99 sual yazmışdım, beni keçməmişdi. 75-i düz olub. Sən harda yazmışsan 99 sualı? Nəyin içindən, hansı failin içindən? Bütün testləri də o Avogadro qanundan. Hə, orada düzdür. Da 5 test var. Hərəsində 20 olanda 100 dənə sual edir. 99 yazmışsan. Gözəl. Vay, işləyib əməlli başdı. Super. Xoşuma gəldi. 16-20 başa düşdük. 14-20 aydındır. 15-20 əla. Gözəl. Pis deyil. Yəni 14-15 dənəsində o çətin suallardan yaza bilirsiniz. Siz sizə afərin. Amma bu sadəcə öz aramızda qalan afərindir. Çünki daha çox olmalıdır. Yəni əslində daha çox yazmalısınız. Bir də mən fail tapım. Onu axtar. Burada bayaqdan yuxarı-yuxarı gedirəm. Aha, burada. Və buyurun. Open Media System Viewer. Bəli, uşaqlar test 1, test 2 və test, daha doğrusu test 3 yoxdur. Test 1 və test 2-dən problemin qalan olmuşdu mu? Ya da həll edə bilmədiyiniz bir şeylər? Mənim test 2-dən mənim 3-dən sual almışdı ya, axırda baxmadığımız. Ay, sağ ol, mən də onu soruşuram. Deyim, bəlkə baxmışsınız. Test 2-dən axırda 3-dən sual. Aha, deməli, söhbət gedir 18, söhbət gedir 19 və 20-dən. Ekran görünür də. Aha, gözəl. İndi mən yenə sifarişləri alım. Bəlkə yazmaq istəyən var. 18-i yazıb atmaq istəyən var mı? Ya da şifayıza. Səma, sən istirahat elə biraz. Qoy görək başqa kim yazacaq. Hı-hı. Tamam, 18. Aha, rəmzi də. 18 rəmzi də. Rəmzi həllini atırsan. Səlgəli yazat. 19-u şifay deyərsən. Hə, olar, olar. 19-u kimə verək? Yenə səma əlini qaldırıb. 19-u yazan başqa? Yoxdur. Səmaya verdi 19-u. Səma səndədir. 20-ni yazan? 20-ni Emil yazıb. Emildən başqa əlini qaldıran? Yoxdur. 20-ni də Emilə verdik. Üçünüz də həlləri atın və biz başlayırıq. Deməli, rəmzinin izahı ilə. Rəmzi, buyur. Hansı maddə 0,5 malı 6 mol atom saxlayır? Mən burada birincisində müəllim 14 mol atomdur, ikincidə 12 mol, üçüncüdə ki, mənim 18 mol atomdur. Bu hansı 1 molda olan atom olsaydı, 0,5 molda olan da mənim 2-yə bölürük. Burada mənim 14-ü 2-yə böləndə 7, birinci uyğun gəlmir, 12-yi 2-yə böləndə 6, ikinci uyğun gəlir, 18-i 2-yə böləndə 9, üçüncü də uyğun gəlmir. Cavab B variantı yalnız 2.
Mən səni başa düşdüm, amma digərləri yox, böyük ehtimal ki. Bir dənə əlavə eləmək istəyirəm. Sən əslində dərsinə getdin. Yəni, normalda belə olmalı idi ki, deməli idin ki, 0,5 molunda 6 mol atom varsa, 1 molunda nə olar? Birinci bunu tapmalı idin. Emilia gəldi, bizi də Emilianı qəbul edək. Hə, deməli, 0,5 molunda, Emilia, xoş gəldin. Sağ olun, məmnuncəsiz. Sağ ol, yaxşı olsan. Deməli, 0,5 molunda 6 mol atom deyirdik və 1 molunda nə olacaq deyirdik və buradan da cavabımız çıxırdı nə qədər? 12. Ondan sonra da düşürdü aşağı və içində 12 dənə atom olanı tapırdıq. Bu da eləyirdi. Cavab, nə demişdin Rəmzi? B variant. B variant. Eyni yerlə getdi, eyni cavabı gəldikmi? Bəli. Bəli, yəni belə sadə izah elə ki, həm özünə tam aydın olsun, həm də qarşı tərəfə. Aslan, buyur. Orada B olmalı deyil, D. D olmalıdır mı? Ben dedi, demedim. Dedim, axı. Ne dedin? Rəmzi, sen ne dedin cevabı? B variantı mən. B variantı. Bir dənə baxaq. Burada A variantında 4 ilə 8, 12. Ha, doğrudan da 4 ilə 8 de 12 ediyor da Rəmzi. Ben orada 6 ilə 8 salmışam, ama ona göre. Ha, ha, ha. Düz deyirlər, düz deyirlər. 4 ilə 8 şey edir, 12 edir. Düzdür. Heç mən də fikir vermədim ona. 6 ilə 12 o aydın məsəl ki, başqa şeydir. Gözəl. Və belə müzakirə şəraitində gedirik. 19-un həlli var mı qrupda? Bir dənə baxım. Atmışsan. Və buyur, bu 19-un həlli, bu da 19-un özü. Burada BC CO2-də molekul sayın x vermişdi və x-i 3-ə vuranda x-i burada indeks cəmi götürmüşəm. 15 alınır və x buradan 5 mol olmuş. Daha sonra CH4-də də x çıxılsın 2 vurulsun 5-i y-ə bərabər elədim. Burada da x-i mən 5 aldım. 5-dən x-in çıxanda da 3 eləyirdi. Yəni 3-ü 5-ə vurdum, y-ə bərabər elədim. Bu da 15 imiş. Deməli y 15 n-ə bərabər. Mən də bir də izah eləm. Çünki çox sürətlə getdim. Məncə qarşı tərəfə tam aydın olmadı. Biraz yavaş olmuş. Molekul sayın özləri x vermişdi və mən x-i əvvəlcə 3-ə vurdum. 3-ü də hardan aldım? CO2-dən 1 ilə 2-ni toplayanda, yəni karbon indeksi ilə oksigen indeksini 3 eləyir. Bu 15-ə bərabər idi, özləri vermişdi. Və x-i buradan 5 mol aldım. Daha sonra altdakı CH4-də də özü x çıxısını 2 vermişdi molekul sayın. Və bunu vurdum 5-ə. 5 də CH4-ün indeksləri cəmidir. Bu da y-ə bərabər idi. Və x-in yerində də yuxarıda 5 almışdıq. Yəni 5 çıxılsın 2-ni qoydum. 3-ə vurduqda da 3-ü 5-ə vurduqda, yəni 3 aldım. Y-ə bərabər oldu. Bu da 15-dir. Deməli y 15 n almış. Bəli. Yuxarıdan dolayısıyla x-i tapır, aşağıda da x-i yerinə qoyur, təzədən y-i tapır və çox rahat izah elədi məncə. Kimə aydın deyilsə, kimi aydın deyilsə sualını verə bilər. Yoxdur. Hər kəsə aydındır. Aydın deyilsə verin sualınızı. Qoyun, mən də izah eləyim. Lap qaranlıqdırsa, yəni başa düşməmişsinizsə də, qoyun bu zapisə düşsün. Sonra açıb baxarsınız. Yəni ki, normalda yoldaşınızın izahını məndən daha yaxşı başa düşürsünüz. Çünki yaşlar oxşardı deyə, yaxındı deyə də bir-birinizi daha yaxşı başa düşürsünüz. Amma olmayan da mənə də deyil. 20-ni kimə demişdik? Sifariş kimdə idi? Elmələ. Göndər qrupa, baxaq. Ben yoxsa şifahı yazmışam. Şifahıydı, hə, onu da de. Aha. Mən burada deməli, 8 gram CH4 0 zamanda 4 moldur. Mənim bu cavab səhv deməli, 8 gram CH4, mən hesablanmışdım əslində. Mən ona görə deyirəm, indi hesablama atmadım deyə, mən birbaşa deyirəm ki, yəni o de. Hə. Sonra ikinci yəni, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Mən kömək eləyim də sənə. CH4-də bir karbon, 4 dənə hidrogen var. Karbon 12-də hidrogenlər 1-dir, 16 eləyir. 1 molu 16 qramdırsa. 1 molu 16 qramdırsa, 0,4 molu da mən düşəcək. Deməli, 4 qram. Yəni düşmür, bildik. O düşmür, o rəqəm düşmür, tamam. Hə. Sonra ikinci. Normal şəraitdə 11,2 litr həcm tutur. Mən orada sərf eləmirəmsə 0 tam orada yaxşı olmuş 8 neçədirsə. Ona görə mən ikinci düzdür. İkinci də 6 tam %2 vurulsun. Onun üstü 23 sayda molekul saxlayır. Molekul yox, atom saxlamalıdır. Ona görə bu da səhvdir. Cavab A variantı. Bir dəqiqə, bir dəqiqə. Sən axırıncı cümlədə nə dedin? Molekul yox, atom saxlamalıdır dedin. Həndə mən elə deyil. Məncə elə deyil axı.
Gəlin bunu bir müzakirə eləyək. Çox ciddi bir şeydir bu aslında. Bunu belə qoymayaq geçsin. Sizcə üçüncü bənd niyə səhvdir? Başqa fikirlər almaq istəyirəm. Emilia de görək. Çünki müəllim 1 molda 6'dan 102 vurulsun, 10 üstü 23 olursa, CH4 de 8 gramı 1 molda 0,5 moldu. 0,5 mol olduğunda isə 3,1, yəni 3-cü şey səhv olur da. 3,1 yəni yarısı olur da. Bəli, yarısı olur. Yarısı olur. Aydındır. Bəs bayaq Emil bir maraqlı ifadə işlətdi ki, Emil də deyəsən zahirən dedi ki, atom olsaydı bu düz olardı. İndi mən sizə sual verirəm ki, əgər orada cümlədə, yəni 3-cü bənddə molekul yox atom yazsaydılar, doğrudan mı o düz olardı, yoxsa yenə səhv olurdu? Emilia de? Səhv olurdu. Səhv olurdu, doğru. Çünki bunun 1 molunda 4 üstə gəl 1, 5 dənə atom varsa, yarım molunda 2,5 mol atom eləyir. Yəni bu da heç vaxt altdan 102, 10-su 23 eləmir. Aydındır, Emil? Bəli, bəli. Aysa, belə şeylərə fikir verək, diqqətli olaq. Gözəl. O zaman tapşırıq bölüşdürmə prosesimizə gəlin başlayaq. Deməli, bugün bir testimiz var, yoxsa iki? Bir test, test bir, düşdü. Bəli. O zaman gəlin, belə eləyək, mən yazım bir-bir adları. Test, bir istəyən, bir yazdıq. Mənim 60 deyirəm sizə qrup. Bir getdi, hə, bir yazdıq, bəli. İkini istəyən, ikini kimə verdik? Aslana verdik. İkini yazdıq Aslana. Getdi. Üç istəyən əllər qaldırmışıq. Emilə yazdıq. Emil yazın mı üçü? Yazın mı? Yazdım. Dörd istəyən Tunar. Dörd istəyirsən. Yox, getdi Tunar. Kim gəldi? Kim getdi? Tunar gəldin. Dörd istəyirsən Tunar. Tunar yazdı mı? Tamam. Beşi kim istəyir? Burada kim var? Nərmin istəyir. Beşi Nərminə yazaq. Nərmin. Altını istəyən var mı? Altını. Səma yazacağım altını. Ya istəyən yoxdur. Səma. Sonra yettini. Altı getdi Emilia. Yettini istəyirsən. Baxarsan yetti. Deyərsən. Yaxşı, hələlik bu qədər. Necə? Testi tapa bilmirəm WhatsApp-da. Ekrana baxdı. Ekranda görünür axı. Ekranda görünür. Yaxşı. 7, tamam. Oldu. 10 qədər biz 6-ya qədər gəlin göndərək cavabları. Baxaq, sonra 6-dan sonra yenə böləcəm. Bəlkə uşaqlar baxırlar, yeni fikirlər gələ bilər. Biri yazmışdıq dedik, 2-dən başlayırıq. 2 şifayədi. Aslan buyur. Mənim 3 idi. Aslan idi. Aslan buyur. Nədir? Hədləri eyni olan CO və CO2 qazları üçün eyni olan nədir? Mən bunların həcminə 22,4 litr götürdüm hərəsini. O da olur 1 mol. Birinci deyir molekul sayı. 1 moldur deyə hərəsində 1 molekul var. Bu düzdür. Diyan. Orada bir dənə saxlayaq. Baxın, ifadələri düz qurun. Yəni ki, sabah siz onu açıq suala cavab kimi yazsanız, sizə bal verməyəcəklər. 1 molunda 1 molekul yoxdur. 1 molunda 1 mol molekul var. Baxın, moldan danışırsınızsa, molekul da moldan olmalıdır, atomdan da. Bir atom bilsiz nə deməkdir? Yəni, tənha bir dənə atom. Haradasa bir yerdə, kainatın bir qırağında bir dənə atom. O deyil axı. 1 mol atom. Bəs 1 mol atom nə deməkdir? Yəni, 1 molun içində nə qədər molekul varsa, nə qədər hissəcik olmalıdırsa, misalsın, 6-da 102, 10-da 23, bu qədər sayda atoma mən 1 mol atom deyirəm. Yəni, mol atom anlayışı ilə atom anlayışını eyniləşdirməyin. Bu səhvdir. Bir mol atom daha böyük bir şeydi. Bir atom başqa bir şeydi. Fikrim çatdı? İndi bir də izah elə. Bu dəfə düz ifadələr quraq. Birinci də deyir molekul sayı. Molekul sayı hər ikisi bir mol oldu ona görə. Hər ikisində bir mol molekul var. İkincisi də bir atom sayı. CO'da 2 atom var, CO2'de 3 atom, bu düz değil. Üçüncü de deyir sıxlığı. Sıxlığının vahidi gram bölü litrdir. Burada da gramları farklı olduğu için bu da düzgün gelmir, yalnız bir C. Doğru. Tamamıyla doğru. Kimin 2 ile bağlı sualı var? Peki Aslan'ın izahını başa düşmediniz, ben izah edeyim diyeceksiniz. Var mı? Nerede ekran göstermeli? Ekran görsən bir Nermin, amma görsən bir yan var. Başqa? Yaxşı, mən bir də paylaşaram. Bir dəqiqə.
Bilim anne olabilsin. Olabilsin Ağdam'da təmir işləri gedir ona görə. Elədir mi, nəmi? Gəl, müəllim. Qurub quraşdırırlar oraları. Ona görə biraz müvəqqəti çətinliklər. Gözəl. İndi görünürmü? Gəl, müəllim. Çox sağ olun. Problem yoxdur. Nə oldu, deyim. Emil, həlli göndərmisən mi? Emil, bir dəqiqə sən həlliyin. Budur, gördüm. Aha. Emil'in həlli burada. Çekək bu yana. Bunu da verək bura. Emil buyur. Burada M1, M2, M3 arasında münasibətlər müəyyən edirik. Mənim birinci o cədvəldə M1, M2, M3-ü mən ayrı-ayrı fərqli-fərqlidir. Onları tapacağım. Deməli bir dəqiqə. Nisbi hidrogen nisbi molekul kütləsi 2 deməli. 2 əslində normalda qazlar üçün 22,4 litr gəlir. X üçün də mən indi tənasürlə yazdığımız zaman 2-yə 22,4 litr gəldikdə X-ə 44,8 litr gələcək. Buradan mən X-i tapırıq, X eləyir 4. M1 bərabərdir 4-ə. Mən sonra orada M2 eləməyə ehtiyac yoxdur. M2 hazır veriblər 16. Daha sonra orada oksigen üçün baxırıq. Oksigen üçün 32, yəni oksigen nəməri 32, 22,4 litr gəldikdə, x-i 11,2 litr gəlir. Oradan da x bərabərdir 16 eləyir. M2 də tapırıq 16. Mən sonra bula hamısını bir-birinə bərabərləşdirdik. Ona görə də mən burada C variantı düzgün cavab. Çünki M1-imiz 4-dür, 4-ü də 16-ya vurmaq üçün 4M1-dən istifadə edəcək. Qalanlar da N-dir mən. Cavab C variantı. Başa düşdüm, amma mən bir dənə xırda əlavə eləmək istəyirəm burada, balaca bir əlavə. Baxın, uşaqlar, böyük ehtimal ki, siz bu hissəsini başa düşmədiniz. Və burada ki, indi mən bunu bir dənə böyüdüm, bura bir əlavələr eləyək. Baxın, bu hissədə bir komment alaq biz. Baxın, 44,8 litr neçə mi oldu? 2 mi? 2 mi? Ayso, bu 2-ni bura yazaq. 22,4 litr neçə mi oldu? 1 mi? 1 mi oldu, gözəl. 11,2 litr. 0,5 mol. Əslində Aslan Emil nə edir? Emil 1 molun kütləsinin 2 olduğunu bilir axı. Emir 1 moldu da, bunu demişdik. O zaman bu M1-i tapmaq üçün nəyi nəyə vurur sizcə? 2-ni 2-yə. 2-ni 2-yə, bəli. Bu deyilir 4. Bu M2-ni tapmaq üçün nəyi nəyə vurur? Mən heç nə mənim o haqqı 1-ə vurur. 16-ın 1-ə, o da 16 edir, bəli. Burada nəyi nəyə vurur? İkinci 0,5-ə. O da 16 eləyir. O zaman ikisi bir-birinə bərabər çıxır. M2 ilə M3. M1-i də onunla bərabərləşdirmək üçün 4-ə vururuq. Eləyir 4-M1. Doğru. İndi aynındır mı tam? Gözəl. İndi keçək aşağı. Kim idi bu? 4 Turana vermişdik. Turan göndərmirsən mi həlli? Məmə. Göndərmirsən həllini? Bir dəqiqə, Turanın səsi qırılır, amma mən həllini tapmağa çalışıram Turanı. Hə, tapdım. Benim əlimi Turan. Tunar, Tunar. Hə. Bildim, mən biraz Tunar-Turan məsələlərində qətli deyilə. Hə, buyur, izah elə. X, Y və Z maddələrinin oksigenə görə nisbi sıxırıqlarını müəyyən edin. AR, H bərabərdir 1, AR, O bərabərdir 16. Mən hidrogenin nisbi molekul kütləsi olacaq 2. Biz buna görə buradakı bütün rədləri ilk önkə 2-yə vururuq. 24-ü 2-yə vuranda alınır 48, 32-yə 2-yə vuranda 64, 8-i də 2-yə vuranda 16. Diyan, bir dəqiqə, gözlə. Sən hidrogenə görə sıxılığın qaydasını bizə de görək. Axı, biz hidrogenə görə sıxılığı tapanda nə edirik? Ümumiyyətlə, nisbi sıxılığın bəlkə tərifini bilirsən, onu deyəsən bəlkə. Yox. Yaxşı, kim nisbi sıxılığın tərifini bilir? Aslan, de. Məlim, nisbi sıxılığı dedikdə... Bir qazın digərdən neçə dəfə böyük olduğunu göstərdi. Ağır olduğunu deyək, böyük yox, ağır. Gözəl, indi başqa bir adam mənə hidrogenə görə nisbi sıxılıq necə tapılır, bunu desin. Əllər var orada. Nərmin, buyur. Hidrogenə görə 2-dir nisbi sıxılıq.
Yox, hidrogenə görə nisbi sıxlıq necə tapılır? Mən bunu bilmək istəyirəm. Aha, başqa? De. Düstur bildim. O... Bildim, düsturu mən bilirəm. Sadəcə düstur nə işə yarayır, onu bilmək istəyirdim. Deyə bilərsəm, düstur nə üçündür, nəyi nəyə bilmək üçün? Yox. Yaxşı, görək burada kim var? Aslan var, Aslan da görək. Mənim hidrogenə görə nisbi sıxlığı 2-yə bölüb tapdıq. 2-yə bölüb tapdıq. Niyə 2-yə bölürük səncə? Çünki hidrogen qazı H2-dir. O da 2x1, 2 edir. 2 edir, doğru. Yəni, hər hansı bir qazın başqa qaza görə nisbi sıxlığını tapanda birinci qazı ikinci qaza bölürük. Bu qaydadır. O zaman Tunar. Nə aydın olurmuş? Tunar çıxıbmış, deyəsən. İndi qoşulur. Həmən internet getmişdi indi. Hə, biz bayaqdan bir ton şey danışmışıq. Emil, buyur. Benim orada ben bu tor oksijenine göre nisbi sıklığını tapanda ben 16'ya bölmeyeyim. Bu aslında 32 bölmeli değildi, o 2. O, hala orada ne kadar sap var, hala ben oraya gelmemişim. Şey, baştan problemli şeydi bu. Şimdi bunu kim izah edipse başka, şıkıdan başka. O bir tane zahmet olmasa grupa göndersin. Bu şey 4'ü. Şıkı bir tane bak haline. Çünkü sende hal çok problemliydi. Baxım, görüm kim var həll eləmiş onu. Deməli... Əlim, mən attım. Attım, cəyə? Yaxşı, da atmışsansa da sözüm yox. Da onunla atıb, bildim, biraz şey oldu burada. Haqsızlıq oldu. Da indi çare yoxdur. Buyur, Emil, izah elə. Mən burada, bir dəqiqə. Mən burada maddələr hidrogenə görə nisbi sıxlığına verir. Mən biz 1-2 hidrogenə görə nisbi sıxlığı tapanda 2-yə bölürük. Ona görə də mən bunları 2-yə vuracaqam sınır. Həm də emirlərini, sıxlıqlarını, hidrogenin sıxlıqlarını. Vururuq ki, mən X-də alınır 48, Y-də 64, Z-də də 16 mən. Sonra bunların oksigenə görə nisbi sıxlığını tapırıq. Ona görə də mən 32-yə bölürük. O 2 olduğu üçün emiri 32-də ona görə 32-yə bölürük. 48-i 32-yə böləndə 1.5. Deməli, sonra oksigen, yox, mənim oksigen harada çıxdı? 48-i mənim 32-yə böləndə 1.5, 64-ü 32-yə böləndə 2, 16-ını da 32-yə böləndə 0.5 alınır mənim. O da C variantı idi. Doğru. Əslində, Tunarın Şıxseydovun həllinə baxanda təxminən oxşar idi. Sadəcə, mən Şıxseydovu niyə saxladım, bilirsinizmi? Birincisi, Şıxseydov kimya üslubunda yazmamışdı, tam riyaziyyat üslubunda yazırdı və biz onu ona tərk etdirə bilmədik. Şıxseydov, düsturları işlət, dataları ifadə eləyəndə kimya dilində ifadə elə, bu bir. İkincisi də ki, biz ondan soruşduq ki, nə nədir, o da ona cavab verə bilmədi, ona görə Şıxseydov qaldı növbəti suala. Belə... Nisaxranit dedik bura və Nərmin göndərməli idi bizə 5-ci. Nərmin buradadır mı? 5-ci. Mən göndərmişəm. Riyaziyyat dilində yazmamısan Nərmin? Yox, baxaq görək necə. Mən sual verə bilərəm 5 ilə bağlı. 5 ilə bağlı izahdan sonra yoxsa izahdan əvvəl? Mən izahdan sonra verim. İzah yaxşı, için. Ver. İzahdan sonra ver. Onda biz deyəsən sorry. Hə. Buyur, burada necə görək biz bunu? Biraz belə şey yazım sənə. Hə, yaxşı, başda izah eləyə mən çevirərəm sağa sola. Buyur, başla. Nərmin, başla. Aha. Mən orada 100-ü bölmüşəm 5-ə 4-ə. Bir dəqiqə, neyi nəyə bölmüşsən, bir dedi? 100-ü mən 5-də 4-də. Niyə? Əslində elədiyin düzdür, 5-də 4-də bölməmsən, vurmuşsan, belə deyək, və düz eləmsən, amma niyə? Yoxsa kimsə bunu sənin üçün eləyib? Mən xeyir, heç kəs eləməyib. Tamam, onda izah elə, görək nə məsələdir, yəni niyə onu 5-də 4-də vurmalıydıq? Əslində düzdür, yazdığım düzdür. Axır bir gün mən rəhmətə gedəndə qəbir daşımın üstünə gətirib niyə yazıb gedəcəklər? Niyə sualına görə ta insanlar əlimdən çəkirlər çəkəcəklərini? Yaxşı, bunun izahını kim verər? Yazdığı düzdür uşaqlar.
Yani izah kim vermek istiyor? Niyelerini? Kimler var orada bakalım? El kaldıranlardan. Yaxşı. Emilia. Niyeni izah edebilirsen mi? Niye 5'te 4'e vurulur o? Emilia getdi. Məlim səhv qalxı be. Səhv qalxı. Tamam, yine el kaldırır uşaqlar. El kaldırım, ben göreceğim buradan. Sema, buyur. Həllimi atım orada. Deyebilirim yani atıp böyle. Yaxşı, həllini at. Atmışsan mı? Aha, atıram. At onu da. Ben sualı verin hemen. Ver sen sualını, ver. Ben orada mənim 4 böl 5 yazmak olar. Yani həcim məlim oğlu ifadə edə bilir. Tabii ki, biz keçen evi dedi axı. Həcim oğlu harada geldi ifadə edir. Ben de yazmışım ama ona göre. Yok, bu 4 bölü 5'i yazmağın səbəbi başqadır. Sənin dediğin de deyil. Birazdan aydınlaşdıracaq, görək məsələ nədir deyə. Neyse, Xranit. İndi buyur. İzah elə. Bəli, burada əvvəlcə biz fi'ni tapmalıydıq. Fi bizdə həcm payıdı. Ve burada fi'miz bərabərdir. 89.16 bölünsün 112 bölünsün 100%. Bu da 80'dir. Bunu da hardan aldıq? Əvvəlcə 22.4'ü vurduq 4'ə. Çünki bizə deyirdi 4 mol H2. Bu da 89.16'ya bərabər idi. Deməli, hidrogenin həcmi 89.16 litrdir. Və oksigenin həcmi isə 1 mol olduğuna görə 22.4 litrə bərabərdir. Və bizim düsturumuzda da yuxarıda bizə verilən elementin həcmini, yəni hidrogenin 89.16-nı yazmalıyıq. Və aşağıda da qarışığın ümumi həcmlərinin cəmi, yəni 89.16 plus 22.4-ü yazmalıyıq. Bu da 112 idi və buradan 80 tapdıq beyni. Və daha sonra omeqanı da tapmaqdan ötürü biz ayrı bölünsün əmr vurulsun 100% düsturmanı istifadə edirik. Və burada bizim hidrogenin ayrı 1-dən 2-dən normaldır. Sadəcə biz yəni əmr tapmaqdan ötürü daha doğrusu 8 yazırıq bura, çünki 4 moldur. Və aşağıda isə ümumi əmrlərin cəmini yazırıq 40. Vurulsun 100, bu da 20 olur. İndi orada mən bir sual verim. Birinci hissəsi okey. Birinci hissəsini başa düşdük. O əladır. Yəni ki, lap belə detallı yazmışsan, litrə keçmişsən, super. Amma Emilin dediyi də düzdür, bunu deyim. Çünki biz istənilən qazın 1 mol normal şəraitdə 22-14 litr gəldiyi üçün 22-14 onsuz da 1 moldur. Yəni ki, onu bir də təzədən litrə çevirib litrinə hesablamağın bir aləmi yoxdur. Onsuz da onlar eyni şeydirlər. Bunu biz keçən dəfə demişdik. Danışmışıq bunu. Mən başqa bir sual verəcəm. Bax burada kütlə payı deyəndə sən bunlara təzə emorta tapdın mı, yoxsa tapmadın mı? Xeyr, emorta tapmadım. Yəni, ayrı böldüm emirə, vurdum 100%. Hansının emirinə böldüm? Yəni, bizə burada hidrogenlə oksigeni vermişdi. Oksigenlə hidrogenin emirlərinin cəmini, yəni oksigen 1 mol olduğuna görə 32 eləyir. Bununla da topladım 4 mol hidrogeni, yəni 8-i. Və bu da 40 elədi. Aha, indi sənə bir sual verim. Səncə 1 mol oksigen və 4 mol hidrogendən ibarət qaz qarışığının emortası doğrudan mı belə deyək də düz ortaya düşür? Yəni ki, yarı-yarıya 50-50 olandan eyni mi gəlir? Xeyr. Xeyr. O zaman sənin ikinci hissəndə problem var mı? Emortanı tapmalıydım. Emortanı tapmalıydım mütləq. Çünki mən dedim axı, mən bunu həqiqətən də çox deyirəm, amma çox az eşidilir. Deyirik ki, qaz qarışığından danışırsınızsa, yəni 2 qaz, 3 qaz qarışıblarsa, artıq emir onların heç bir emir deyil. Bunu unutmayın. Onların ortaq bir emeri çıxır artıq. Biz bunu hətta keçən dəfə misallarla zadla da izah elədik. Makler var idi, ev satırdıq da. Hara getdi bunlar? Bu boyda danışdı axı. O zaman Aslan'ı eşidək. Aslan buyur. Mənim qrupu açım ola. At, at. Yani, ikinci hissəsini Aslan'ı alacağım. Birinci hissəsi aydındır. Sonluğu alacağım. Aslan bu yazı formasında atmışsan. Ay Aslan, bəs biz bunu ekrana nətər verək? Bir gözlə şey edəcəm. Teşekkür ederim. Yani bunu bugün grupta sormuşlar, ben atmıştım. Evet ya. Ha bir dakika, Ctrl C, Ctrl V ve Enter. Ha, bizde çareler bitmir. Ve geldi ekrana. Buyur. Ve izah ile. Benim kütle payını izah edeyim. Yani bana ikinci hissene esas izah ile. Həcm payı yok, kütle payı hissesini izah ile. Ses gəlir. Kimdir? Tunar. Demirəm. Hə, güzel. Bağlı. Buyur, izah elə. Buyur, buyur, izah elə. Hə, müəllim, burada kütlə payını tapanda emoru tapırıq. O 2.32-dir. Vur 1 üstə gəl. H2 də 2-dir, ayrı.
4 moldur ki 2 vur 4. Bunu da bölürüm mol cemine 1 üstü gel 4. O da olur 44, 5 beraberdir 8 gram 4 mol M ortası. Sonra bütün kütləsini takmak için 1 mol O2, 4 mol H2 diye 5 mol olur. Cəmi 8 vur 5, 40 eləyir. Burada da hidrogenin kütlə payını tap deyir. H2 2'dir, 4 mol var diye 8 eləyir. 8 böl 40 vur 100 eləyəndə 20% çıxır. Bəli, bu başqa məsələ, bu doğrudan da izahdır. Emilə buyur. Müəllim, orada M ortanı tapmağın nə xeyri oldu ki? Ooo, bax, onu mən anladım, qutara bilməmişəm da indiyə qədər. Bizə necədir, Emilya? Burada iki qaz qarışır. Oksigen, bir də hidrogen. İndi, bax, belə deyək. Cəmi 5 mol qaz var da burada. 4 ondan, 1 ondan 5 mol edir. Nigər hesablayaq. Əgər biz M orta kimi oksigenin emerini qəbul eləsəydik, bu zaman emer 16 vur 2, 32 olmalıydı. Oksigenin emeri kimi. Və 5-i 32-yə vuranda tamam böyük bir absurd rəqəm alırdım. Bu aydındır. Əgər M ortanı hidrogen qəbul edəsəydim ki, bu zaman 5-i 2-yə vururdum, 10 kimi çox kiçik bir rəqəm alınırdı. Əgər bayaq səmanın etdiyi kimi yarı-yarıya götürsəydim, səmanın dediyi nə vaxt düz olardı, mən onu da deyim. İkisi də 4-4 olsaydı, ikisi də 1-1 olsaydı, ya da 5 yarıya bölünsəydi, 2-10-5 bundan, 2-10-5 bundan olsaydı, səmanın dediyi düzüydü. Çünki səma M ortanı düz ortaya salır. Və bu da o halda doğru ola bilər ki, sağdakı və soldakı miqdarlar eyni olsun. Bunu keçən dəfə o slaydın üzərində ətraflı demişdik, ona görə sözdən keçirəm. İndi, bizdə niyə belə olur? Çünki bizdə bu çəkişmə ki yaranır, ha. Bu çəkişmə zamanı oksigen ağır olsa da payda az götürür. Fikir ver, 1 mol ondan var. Amma hidrogen yüngül olsa da payda çox götürür. 4 mol ondan var. Ona görə də fikir ver, M ortaya 8 çıxır. Deməli, M ortaya kim daha çox təsir göstərir, Emilya? Hidrogen. Hidrogen. Gördün mü? Oksigenə imkan vermir ki, M ortanı eləsin 32. Dartır onu aşağı. Və gör, 32-dən onu hara dartıb çəkir? 8-ə. Çünki payı çoxdur axı. Hə, və bu ciddi məsələdir. Qaz qarışıqlarında ən böyük problemimiz budur bizim. Sual var mı bu 5-lə bağlı? Kimin sualı var 5-lə bağlı? Yoxdur. Tamam. O zaman 6-nı kime tapşırmışdıq? Səma idi. Səma göndərmişsən mi 6-nı? Bəli, atmışam. Atmışsan. Səma, burada çox həl var. Mən 6-nı tapana görə. Səma, yuxarılardadır yoxsa aşağılarda? Yuxarılarda, hə, bildim. Bayaq atmışdım ona görə. Gördük. Budur mu? Bəli. 6 yazılıb. Hə, buyur. Burada əvvəlcə 44 10 8-i böldüm 22 10 4-ə ki mol tapım. Deməli 2 mol CO2 imiş və CO2-nin 1 molunun emeri 44 olduğuna görə 2 molda 88 eləyir. A 88-ə bərabər imiş. Və daha sonra 22 10 4 litrdə 44 qram imişsa, B litrimiz 22 qram imiş. Burdan biz B-ni 11 10 2 litr alırıq. Və burdan da B-də 11 10 2 litr olur və D variantı uyğun gəlir. Bir dənə qısaca ümumi xəritəni canlandırım gözümüzün qarşısında. Deməli, əvvəlcə, əslində belə bir şey elədik də burada. Başa düşməyənlər üçün bunu eləyirəm. Deməli, ox götürək. Əvvəlcə bundan istifadə edib bunu tapır. Fikir verirsinizmi? A-nı. Ondan sonra, A-nı tapandan sonra da bundan istifadə edib qayıdır nəyi tapır? B-ni tapır. Eləmi, Səma? Bəli. Yəni, bunu bu şəkildə işarələdik ki, başa düşə bilək. Sual var mı bu tapışıqla bağlı, 6 ilə bağlı? Yoxdur. Aferin sizə. O zaman biz gəlin paylaşdırmağa davam edək. Yenə əl qaldırmayla tapışıq götürür uşaqlar. 7-ni istəyənlər əl qaldırırıq. Typewriter-imi götürüm. 7-ni istəyən yoxdur. Tamam, 7-ni onu da özümə saxlayacağım. Emilya, 7 səndə. Yox, mən 8-ə qaldırmışdım. Tamam, 7-yə. Əl qaldıran yoxdur ki. Tunar götürsən 7-ni. Mən 8-i qaldırmışdım. 8-i Tunara verəcəm, Emilya. Çünki Tunarın bayaq biz haqqına girdik.
Yəni ki demələr ki, bu mən yazıram bura hələlik. Sonra olmasa özüm həll edərəm. Olsa da siz 9 istəyən 9-u Emil Abbasov, Səma başqa görək kimə qaldıracaq 9 üçün. Eşim qaldırmadı. Emilə 9 üçün əl qaldırmsa? Yox. Verin demem. Tamam. Emilya. 10 istəyənlər əl qalxır. Emil, Səma eyni adamlardır. O bizlər niyə qonaq kimi gəlir? Verin mənə. Səmad səndən daha əvvəl qaldırmışdı. Ona görə bunu Səmaya verirəm. 11-i sənə verəcəm. Problem yoxdur 11. Mən 11-i yazmamışam ben. Yazamam. Tamam. 11-i kim istəyir? Tunar sənsən? Hə. Tamam. Tunara getdi 11. 12-ni istəyən? 12-ni istəyən? Biraz cəld olaq əllər qalxsın. Yoxmu? Yaxşı. Emil, 12. Mən alırım mən. Aldın. Getdi bu səndə. 13 istəyən? Yoxdur ki. Aslan gəldi. 13 aslan götürsən? Getdi aslana. 14 istəyən? Yeni adam varmı? Yaxşı, bura qədər işləyək. Sonra bəlkə fikirləşib yenə qoşurlar bizə. Belə davam edirik. Neçə də gəlmişdik biz bayaq? Neçə gəlmişdik? Hə, o 8, yox. Hə, birinci mən bunu izah edeyim onda, 7-ni. Siz ona qədər atın həlləri qrupa. Hər kəs bilir hansı həldir. Çəkəndə biraz aydın və işıqlı çəkin. Çox xahiş edirəm, çünki görə bilmirik. Çalışın aydın və işıqlı düşsün. Belə, deməli, 7-ni mən izah eləməli idim. Gəlin, başlayaq. Bunu götürdük. Məşqələ qeydlərimizi bayaqdan açmamışıq. Ha, fikir verirsinizmi? Yəni, bu, bütün bu həllər hamısı video zapsının içində qalın. Məşğələ qeydləri 2. Aha, qrupa atırsınız. Tamam, görürəm orada. Açıldı məşğələ qeydlərimiz. Və enter. Yerləşdirdik yerinə. Bir dənə cross out. Mən əslində evdə baxanda başa düşməmişdim. Mən burada baxanda şey oldu ya, elə bir ki, başa düşən kimi oldum. Neyi başa düşməmişdin? 7-ni. Hə, indi dayı 7-ni mənə veriblər. İndi qoy mən izah edeyim bunu. Çünki istəyiblər də artıq sifarişimi almışam. Ona görə bunu bir izah edək. İlk öncə şərti oxuyuruq. Bunu silək, çaşqınlıq yaratmasın. Hə. Deyir ki, oksigen və ozondan ibarət qaz qarışığının hidrogenə görə nisbi sıxlığı 22-dir. İlk öncə mən deyirəm ki, əgər bunun DH-ı, ya da H2-si belə deyək, bərabərdirsə 22-yə, bu zaman bunun M ortası, fikir verin, M-R yazmıram. Nə yazıram? M orta yazıram. Çünki bu nədir? Qaz qarışığıdır. Neymiş? Qaz qarışığı. M ortası bərabərdir 22, vurulsun 2, bərabərdir neçəyə? 44-ə. Qron bölünsün, mol. İndi bura qədər tapdıq. Qarışığın hidrogen sıxlığı bu qədərdir. Qarışıqda ozonun həcm payını hesablayın. İndi, biz nə bilirik və nə bilmirik? Bilirik ki, bunlardan birinin nüsü x-dir. Yəni ki, hansını istəyirsiniz qəbul edeyim? Misal üçün, nü o 2 deyin, yəni oksigenin mol miqdarına deyin ki, x mol. Avtomatik olaraq, bu qaz qarışığının M ortası həmişə 1 mola görə təyin olunur. Bunu burada bir cümlə ilə qeyd edeyim. Yazaq ki, burada M orta hər zaman 1 mola görə tapılır. Ya da 1 molun kütləsini göstərir. Ya da 1 molun kütləsini göstərir. Bunlar aydındır sizə. Yəni ki, bunlar yazdım ki, bizə əlavə informasiya kimi olsun. İndi, digərinin nüsünü tapmaq üçün, misal üçün ozondumu, yəni nədirsə də, bunu tapmaq üçün o ümumisi 1 moldur axı, bayaq demişdik. 1 moldan çıxacaqsınız həmin bu nəyi? X-ı. Bu da olacaq 1 çıxılsın X mol. Fikir verirsiniz, orada şərtin də üzərində təxminən ona bənzər bir qeyd aparıblar. İndi onlar tərsinə aparıb, bu kitabın əvvəlki sahibi kim olubsa, tərsinə aparıb, biz belə apardıq. Bunu tapdıq. O zaman bizə lazımdır bir dənə M, yəni molar kütlələri, O2-nin molar kütləsi 32-dir. Burada qram bölünsün mol yenə yazırıq. Və yazırıq ki, M, bu kimdir? O3-dür. Ozon, bu da eləyir. 48. Neçə? 48 bərabər.
gram divided to mol. Bela bunlar yazdık. İndi. Biz bu emortanın düsturu var idi. Afrika cengelliklerinden kaçıp gelmiş düstur burada. Bunu götürək. Ya bunu da götürək. Birini nümunə kimi saxlayaq, birini yazaq. Belə. Bəzən sevinirəm ki, yaxşı ki fizika müəllimi deyiləm. Yoxsa bu boyda düstur PowerPoint elətlər yazıb qutarardım. Belə. İndi burada sıkıntı nədir? Sıkıntı oldu ki, əvvəla bizdə deməli 2 qaz var. Bunun bu hissəsini siləcəyik. Deməli buradan bura qədərini silirik. Burada da buradan bura qədərini inirik. Buradan bura qədərini silirik. Bizdə 2 qaz var axı, ona görə. İndi sıkıntı oldu ki, bizdə emorta da var. Biz tapmışıq. Emorta neçədir bizim üçün? 44. Bəli, onda bu da silinir. Yerini yazır nə? 44. Deyirik ki, 44 bərabərdir. İndi mollar da var bizdə. X də olsa, yəni molumuz var da əlimizdə. Bura nə yazacaq? Aha. X mol. Aysol. X vurulsun. O kimdir orada? Aşağı baxın. Yox, yox. Aşağı baxın, aşağı. Oksigendir. Doğru, 32 eləyir. Hə, ona fikir verin deyirdim. Burada da 1. Mütəzənin içində yazaq bunu. Deməli, 1 çıxılsın X. Və bu da vurulsun içə. 48. Bəli, bu da oldu. 48. İndi aşağıda nə yazmalıyam? X. Plus 1 çıxılsın X. Aysa, X üstə gələk. 1 çıxılsın X. Belə. Orada da X-lər bir-birini aparır. X-lər ifadə qalır 1. 1 də ixtisadə ancaq yuxarıdakı ifadə qalır. Doğru. İndi siz o ifadəni hesablayıb mənə X tapasınız. Çünki mən bunları burada eləyə bilməyəcəm. Siz bir dənə tapırsınız mənə x-i. X nəyə bərabər imiş? Nə oldu matematikçilər? Çətindir. Mənim 0.25 alınır. Ola bilər, heç bir sıkıntı yoxdur. Nə alınırsa deyirik. 0.25. Hamı 25 alır mı? 0.25. Aldıq mı? Aldıq. O zaman qarışıqda ozonun həcm payını. Bu kimiymiş? Oksigen imiş. 0.25 budursa. Burada molda yazım. Və deməli, bu isə olacaq 0.75 deməli mol. Faizlə də ifadə eləyəndə bu eləyəcək 25%. Bu da eləyəcək neçə faiz? 75%. Bunu da məncə başa düşmək problem deyil. Faizin işarəsi qaçdı getdiyinizdən. Problem deyil, çünki yenə deyirik də. Baxın, orada bizə həcm payı deyir. Mən də fikir verirsinizsə, həcm deyəndə birbaşa molla gedirəm. Və bunu da sizə niyə elədiyimi keçən dərslərdə ətraflı demişdim. Dedik ki, onsuz da 22.4-ə həm vurasız, həm də böləsiz. Yəni, bunun bir mənası inəmir, qalmır. Sualınız var? Kimlə sual var, versin. Qoy, biz apisə düşsün suallarınız. Yoxdur, sual. O zaman biz öz axarımızdan gedək. Deməli, paylamışdıq tapışıqları. 8-i Tunar götürmüşdü. 8-i göndərmişsən mi Tunar? Hə, 8 şifayı deyə. Şifayı deyə. De görün necə şifayı deyə. Qaz alanında X2, Y3 birləşməsinin neçə litrində 6.2 vurulsun. 10 üstü 23 sayda atom var. Mən biz bilirik ki, 1 molda 6.2 vurulsun. 10 üstü 23 sayda atom var. Mən deməli, bu 1 moldur. 1 moldadır ki, müəllim, litr şəklində olanda 22.4 olur A variantı. Yəni, mən əsas qaydaya uyğundur, hesablamanın işinə yoxdur. İndi gəlin yoldaşlardan soruşaq. Kim aydın deyil, kim mənim izahımı da istəyir? Əl qaldırsın. Aslan, mənim də izahımı istəyirsən. Mənim A variantı olur. Tamam. Gəlin, onda bir də mən izah edeyim. Dedim, axı yazılmalıdır, amma sən nədənsə yazmaq istəmirsən. Heç bir tapşırıq yazmaq istəmirsən.
Deməli, qaz halında x2, y3 birləşməsinin neçə litrində bu qədər atom var? İndi altımızdakı 10 üstü 23 neçə mol oldu? 1 mol. 1 mol. Gözəl. O zaman bizdən bunun 1 mol atom saxlayan miqdarını istəyir. Deyir ki, neyin yersiz eləyin, içində 1 mol atom olsun. Bunun öz içində nə qədər atom var? 5 atom var. Biz bunu nə qədər götürməliyik ki, atom sayı 5-dən 1-ə düşsün? Neçə dəfə azaltmalıyıq bunu? 5 dəfə. 5 dəfə. 1 molu 5 dəfə azaltsaq və ya 22, 14 litri 5 dəfə azaltsaq nə düşər? 4 tam %48. Yəni 5 dəfə azaldırıq. Yəni məntiq bundan ibarətdir ki, bütün rəqəmləri 5 dəfə nəyin edirik? Azaldırıq. Kimi sual var? Nermin, yenə də lazımsa bu dəfə slayda yazın. Mən başa düşdüm. Çox sağ olun. Tamam. Buyur, xoşdur bizim üçün. Gözəl. Nermin də başa düşdüsə, o zaman biz 9-a gələ bilərik. Emilia Həlli varmı qrupda? Hə, atmışam. Atmışam, baxaq görək. Aslan, Emilia. Hə, donladı. Və bunu fırlatdıq. Buraya baxım, görüm. Bir dəqiqə. Emilia, mən burada vallahi bir şeylər görməyə çalışıram. Amma bax sən, gör. Bax. Görünür mü? Görünür. Sizi görünmür. Görünür ya, sadəcə çox tünddü. Vərək də, ona görə bayaq dedim, aydın çəkin. Olsun, buyur izahilə. Burada A'lar bərabərdir. Yəni 3 maddənin. Bir dəqiqə, bir dəqiqə. Bizdə o şey görünmür. Bir dəqiqə. Hə, indi de. İzahin. Burada 3 maddənin S2H2-nin, NH3-ün, bir də S2H4-ün hidrogen atomlarının sayı bərabərdir hamısında. Hı-hı. Burada hidrogen atomlarının sayı bərabərdir deyə mən A'nı 12 götürmüşəm ki, hamın, yəni molekul sayı da tam çıxsın deyə. A'nı 12 götürmüşəm. S2H2-də 2 dənə hidrogen atomu var. 12-ni bölmüşəm ki, almışam 6. 3 ikincisində də 12-ni 3-ə bölüb 4. 3-üncüsünü də 3 alıb. Sonra orada münasibətlərdə 2 və 3-ü düz tapmışam. A variantı. Aydındır. Bir dənə əlavə eləmək istəyirəm. Əslində geriyə doğru gəlməməli idim. Bu yana ona evə getməli idim. Yəni belə düşünməli idim də 2-ni nəyə vuranda 3-ü nəyə vuranda və 4-ü nəyə vuranda eyni bir rəqəm alınır. Yəni onların əkobunu tapmışam qısaca. Əs ol, belə, hə, əkob deyə bilərik ona riyaziyyatda. Onlar əkobunu tapmışam, ona görə 12 almışam. Hı, doğru, pisə. Və belə olanda daha sadə olur. Kimi sual var 9-dan bağlı? Məlim, bu molekul sualarını hərdən tapmışıq 6, 4, 3. O, yenə, özü yazdım. Bayaq dedim, yox, bayaq mən dedim, şey, yox, özü yazmayıb, Emilia, onu da kimsə əlinə yazıbdı, yəni kitabda yox idi ki o. İndi bayaq biz dedik də, Aslan dedik ki, misal üçün 2, 3 və 4-ü elə bir ədədə vurmalıyıq ki, onlar bərabərləşsin. Çünki o tərəfdə hidrogen atom sayı bərabərdir axı. 2, 3, 4-ü niyə vururam? Çünki birinci molekulunda 2 hidrogen var, ikinci də 3 hidrogen var, üçüncü də 4. Və bunlar elə bir ədədlərə vurmamalıdırlar ki, fərqli-fərqli ədədlərə də. Cavablar gəlib bərabərləşsin və bu fərqli ədədlər də 6 ilə 4 və 3-dür. Hə, başa düşdüm, məlim. Hə, və ona görə gedir. Başqa 10, Səma, buyur. Atmışsan mı, Səma? Burada bir. Yoxsa şifa idi. Mən demə orta falan. Bir dəqiqə, Səma, mən tapım onu. Buraya 10 yazdım, sən hə, gördüm. Necə dedin, Emil? Mən demə orta lazımdı, yazdı, deyirdi. Hə, bilirəm. Gəldi bura. Emorta lazımdır, hə. Doğrudan da emorta lazımdır. Ben yazmışam. Orada sizin de emorta olmalı. Ya ben buradan bir şey anlamadım. Bir dəqiqə. 1 mol yürü, 3 mol, 3, 4. Onu bildik. 3 mol götürmüşsə 60 yerdə olur. 3 mol 67, onda 2 litr. Bir də özünü izah edə görmə, yazmaq istəmirsən. Bu məsələ üçün bu həl çox xırdadır.
Aslında burada belirlemek istedim ki 1 mol 22 onda 4 litredir. 3 molda 10'da 67 onda 2 litre eliyor. Ve daha sonra burada 26'ını haradan aldım? S2H2 karşılığının ümumi kütləsi 26 idi. Və 26'ını da toplasaq əgər 2'ni, yəni hidrogenin. Bu molda toplasaq 84'ü. 84'ü də belə aldım ki S2H2. Yox. Yox, yorma özünü. Bu düz deyil. Emorta ilə gedilməli idi. Emorta ilə yazan varsa atsın. Əlləri qaldırın, baxın. Emorta işlədən. Emorta işlədən var mı? Emil, göndər gəlsin. Aslan da işləyib. Emil alınmasa Aslandan alarıq cavabı. Bak yine sende Sema bir tane xırda bir şey var ki bu qaz qarışığında emortanın mahiyyətini hələ də tam dərk edə bilmirsən. Onsuz işləmə. Yəni qarışıqdırsa və kütlə ilə işləyəsənsə emortanı tap sonra işlə. Yaxşı mı? Əlbəttə. 14 olan. 14 olan. 14 olan. Baxdım bura. Burada mən yenə emorta görmürəm axı. Mən bir də emorta yazmamışam. Mən qalan indi. Mən deyirəm. Bir axı emorta yoxdursa avtomatik çox şey səhvdir. Yəni bunu mən əminliklə deyə bilərəm. Yaş gəlin bunu mən yazım. Tamam. Bəli, mən də atsam olar. Hə, sən göndər, unutdum mən səni. Göndər baxaq, bəlkə orada düzdür. Qarışıq sözü varsa, emortasız getməyin uşaqlar. Yəni getdirsə səhv getdirsiz onsuz. Aslan, onu necə yazmışsan sən elə? Kitabı zayıfat eləmişsən ki. Buyur, izah elə. Əlim, burada deyir, qazlar qarşılığının inişdə sıxılığını tapın, normal şəraitdə. Burada mən deyincə emortanı tapmışam. S2H2 nisbi molekul kütləsi 26'dir deyə. 26'ını 22 tonda 4'də vurmuşam, 582 tonda 4 çıxır. Qalan qazları da elə eləyib, bütün litrlərin cəminə bölmüşəm. Emorta da çıxıb 22 tonda 4. Sonra bütün bu qaz qarşılığının kütləsini tapmışam. Cəmi 5 moldu deyir, 22 tonda 4'ü 5'ə vurdum, 112 çıxdı. Deyir, sıxlığını tapın, kütləsi 112'dir, cəmi həcmi də 112 litrdir ki, 112 bölü 112 bir çıxıb. Aha. İndi burada bir əməliyyat artıqdır məncə. Onu etmədən də eləmək olardı. Aslan, səncə hansı əməliyyat artıqdır? Bir əməliyyatı etmədən də bunu tapmaq olardı. Aha, onu mən kömək edeyim. İndi fikir verin. Sıxlığın düsturunu kim bilir? Səma? Rho bərabərdir, M bölünsünü. M böl və Səma sənlə davam edirik. Əgər burada 1 moldan danışıramsa, M-in yerinə nə gəlir, V-nin yerinə nə gəlir? M-in, V-nin yerinə gəlir elə 1. 1 moldan gedirsə söhbət. Yox, artıq sən M böl V dedin axı, yəni həcm dedin, onu görə soruşuram. Burada əslində mollarla yaza bilərdik, növlərlə. Yox, burada yaza bilmirik. Çünki sıxlığın düsturunda orada mütləq litr olmalıdır. Bir dənə Emil'dən də soruşum. Emil, Rho böl V ifadəsi 1 mola tətbiq olunanda nə dəyişir orada? M böl V ifadəsi. M böl V ifadəsi. Rho bərabər M böl V. Bunu 1 mola gətirsən nə dəyişir? Mən M böl V olanda. 1 molun kütləsində nə deyirəm? Yaxşı, belə sual verin. 1 molun kütləsində nə ifadə edirəm? 1 molun kütləsi mən həcimlə. Nə deyirsiniz ama? Yaxşı, bir dənə yazım mən burada. M-lə. M-lə. Doğru. Hansı M-lə? Böyük yoxsa kiçik? Kiçik. Oo, yaxşı gəlmişdi. Böyük M-lə. Böyük M-lə. Çünki 1 molun kütləsi molar kütlədir. Da bu da nə olmalıdı? Böyük M olmalıdı. Doğru. Bəs yaxşı 1 molun həcmi nə qədərdi? 22.4 litr. O zaman bizim sıxlıq düsturumuz 1 mola gələndə formasını dəyişir olur böyük M bölünsün nə? 22.4. İndi bu böyük M-i tapıb. Fikir verin, aslan tapıb böyüyəmi, 22.4 alıb. Onsuz da 22.4 da var, 1 molun həcmi də 22.4-dür da.
O zaman aslan ile götürür 23 14'ü bölür 23 14'ü alır ne? 1 olur. Aydın da aslan. Haber başladı. Ha, bu ciddi bir meseleydi. Buna fikir verək. Bilmirəm videoda o mən qeyd eləmişəm ya yox. Çünki o qədər video çəkmişəm ki, hansı videoda nə variyyatdan çıxardıram. Amma məncə var idi. Olmasa deyin mənə. Yaxşı, belə. 17. Tunar yazmışıq 11'e. Tunar izah edirsən mi? Yox. Mən eləmişdim, sonra gördüm, mənimle səhv aldım. Mənim cavablara da baxdım, səhv olur. Tamam, o zaman bunu hələlik sən düşün. Biz Emil'dən 12'ni alaq, sonra qayıdacaq ora. Aa, Emil yazmışsan, göndermişsən mi? Yazdım, ben şifahid imam. Şifahid edeyim onda. Məlisi o və CO2 qazlarının normal şəraitdə həcm və kütlə nisbəti hansı doğru verilmişdi. Mənim burdan kütləsi böyük olan həcmi böyük olduğuna görə mən burada CO2-ni götürmüşəm. Yəni 2 birdən böyükdür. Mən normalda mənim emirləri tapanda CO2-nin emiri böyük olduğuna mən kütlə böyük olacaq birincidən. O da yey variant edəcək. Sən bu dediyində əminsənmi? Bəli. Məsələn, lap başında eyni sayda atom olan deyir axı, bunu necə ifadə edək? Dəyişir. Məsələ dəyişir, çox dəyişir. Mən molları dəyişmək lazımdır. Molları dəyişdirmək yox, molları bərabərləşdirmək lazımdır. Bərabərləşdirdim, ha. Onda biz Emilyanı eşidək. Emilya, buyur. Burada deyil ki, eyni sayda atomudsa, deməli birində 3 atom varsa, yəni ikincisində 2 atom varsa, birincisində də 2 atom var. Bunları bərabərləşdirsə, yəni ekobunu tapsaq olur 6 atom. 6 atom oldu, o zaman da birincisinin 3 molu olur, ikincisinin 2 molu. Bir dəqiqə, Emilya, səbirli ol, mən onu bura qeyd edeyim, çünki başa düşməyəcəklər cəmi. Eyni sayda atom olan, burada dedik ki, 6 mol atom, belə deyək. Mol qaldı, mol atom, bunu yazdıq. O zaman CO tərəfə düşür nə qədər? 3 mol. Düzdürmə? 3 mol. Bu tərəfə düşür 2 mol. Hə, indi buyur müqayisəni aparaq. Hə, o tərəfə düşür 2 mol. Yəni CO2-nin də normal kütləsi 1 molunun kütləsi 44-dür. 2 molunun kütləsi olur 88. O birisində isə CO-nun da normal kütləsi 28-dir. 3 molunun kütləsi də olur 84. Orada da kütlə cəhətdən ikincisi birincisindən böyük olur. Burada da B variantı gedir, C variantı gedir, D variantı qalır. Burada A və Y qalır. Həmişə kütlə böyük olanın da həcmi az olur. Yəni kütlə və həcm tərs mütənasibdir. Ona görə A variantı. Axırında gəlib o cümləni qurmayın da. Yəni o hər zaman doğru deyil axı. Çünki misal üçün sənin atom molekullarından biri ağır gələr. Gələr kiçik həcmdə böyük kütlə verər və ya molekul yüngül gələr böyük həcmdə kiçik kütlə verər. Yəni o qayda deyil. O zaman burada bir buradan müşahidə eləyə gedək. Məsəl üçün 3-ü 28-də vurub nə almışdı Emil ya? 84. 3-ü 28-ə vuranda 84 elədiniz. Bu da qram. İndi bu 84 qram, bu 88 qram. Kimin kütləsi böyükdür? İkincinin kütləsi böyüdü, mol cəhətdən də birincisinin kütləsi böyüdü. Birincisinin həcmi böyüdü. Yəni molda həcmə bərabər olduğuna görə birincisi böyük olur. Ona görə A variantı. Aysa, o zaman birincinin həcmi böyükdür, ikincinin də nəyi böyükdür? Kütləsi, bu da A variantı edilir. Sən bayaq dediyinlə düz gəlirmi? Yox. Yox, ona fikir verin. Yəni, asılıq qurmağa... Mən bayaq dediyimlə düz gəlir, yəni Emilin dediyinlə düz gəlmir. Hə, yəni asılıq qurmağa tələsməyin. Birinci tapın hər şeyi, qoy hər şey ortalıqda olsun, sonra asılıq qurarsınız, yaxşı mı? Belə, 12 ilə bağlı sualı olan... Aslan de. Müəllim, mən də bunu belə eləmişdim, amma cavablara baxanda B variantı çıxmışdı orada. Yenə deyirəm, o arxadakı cavablarda problem ola bilər. Əsas odur ki, bizim hesablamalarımız düzdür. Yəni ki, düzdür. Problem orada var. Mən bilirəm, o kitab neçənci ildir sinərinizdəki 2012-dir, hə? Ya, baxmamısınız. Məndə var idi kitabın özü. Uşaqlardan biri aparıb, hələ gətirməyib. Kafımda yoxdur. Yəni 2012-dir, yoxsa 13-dir, belə bir kitabdır. Orada cavablarda səhvliklər var idi, bəli. Çox cüz idi amma, o qədər şey deyil. Başqa, 12 ilə bağlı sual olan? Yoxdur. Belə, biz soruşaq
Tunar'dan. Tunar bitirdin mi yoksa hele gözleyeyim seni? Bir daha da bakıp diyeyim. Tamam bak o zaman aslana geçtik. Aslan D görevi 13. 13'te değil 3 tonundaki gram oksijen izotopunda neçe mol nitron var? Burada yazmışsan aslan gönder. Bu bile şifayı olmayacak. Bunu soruşacaklar sonra. Gönder gelsin. Yaxşı aslan atana kadar gelin biz bölüştürme de aparaq. Çünkü bir şey vaxtı. Çatmışıq bura. 14 isteyen. Axıra yaxın ancaq 2-3 nəfərin əli qalxır. Çok pisdir. Burada baxıram ben aşağı siyahıya. Qonaqlarımız çoxalıb. Hamısı qırmızı pasportlu insanlardı. Hamısının toxunulmazlığı var diye biz heç nə deyə bilmirik. Millet, ne vaxt qoşulasınız bizə? İzləyicilər. Yaxşı. Deməli 14-ü gəlin verək Emilə. Emil, sırayla gedək. 15 istəyən yoxdursa, əlləri yendirmişsiniz. Yaxşı. 15 istəyən. Mərmən dibirəm 15-də. Oldu, aslana verdik. Aslan 16 istəyən. Sema elini kaldırdı 16 için. Sema'dadır. 17'ni isteyen. Aha Tunar, Mestanov 17'ni mi istiyorsan? Turan, Turan 17. Turan. Turan'la Tunar'ı ben karıştırdım bu il ümumiyyətlə. 18 isteyenler. Emilia 18 götürsen. Ha götürüm. Tamam. Emilia. 19 isteyen. Yine Sema elini kaldırıp tamam verdik Sema'ya. Sonra 20'ni isteyen son sual. Mestanov istiyorsan 20'ni yine. Yok. Görürüm aslan görürüm. Tamam istemedi aslana verdik 20'ni de. Aslan. Şu. Getdik tez tez. Uşaqlar indidən atın. Yəni ki, göndərin şeyləri. Sonra bax, biraz gözləməyək. Yəni, vaxt getməsin. Aslan buyur. Göndərmişsənsə, mən həlli alım buradan. Aslan yenə kitabın üzərində işləyir. Baxın, görək nə yazıb. Uşaqlar indidən göndərin gəlsin. Yəni, vaxt itirməyək. Saxlanın. Buyur Aslan və izah elə. De. 13'de değil, 3 tonundaki gram oksijen izotopunda neçə mol nitron var. Mən burada tənasüb qururuq. 16, oksijen 16 gramdır. Burada 8 nitron var. 16 çox 8, 8 idi. 3 tonundaki gramda da x sayda nitron var. Bunu tapanda x 1 tonunda 6 çıxır. İndi bir sual verim. Molun heç mi hörməti yox idi bu məsələdə? Yəni, mol bu qədər mi qıraqda qalmalıydı? Ya, bəlkə də fikrin düzdür. Sadəcə mənə izah elə. Yəni, mol anlayışını burada niyə nəzərə almamısan və ya nəzərə almamısan, almışsansa haradadır? Yox, almamışam. Almamışam. Uşaqlar, bunu mol anlayışını nəzərə alaraq eləyən olub ümumiyyətlə. Onun üçün. Çox uzatmaq da istəmirəm, çünki vaxtımız da az qalıb. Bunun başka həlli var mı kimdəsə onun için? Yaxşı. Mol olarak eləyəndə də məlim 16 gram 1 mola bərabərsə 3.2 gram olur 0.2 mol. Yəni 1 molda 8 nötron olursa 0.2 molda da olur. Yəni 8-i 5-ə bölürük də. Doğru, düzdür. Sadəcə mən istəyirdim ki molu orada. Yəni A variantı. Doğru. Yani ben istedim ki molu görüm orada. Ona göre sual verdim. Ama hel düzdü. Yani aslında bizim bir problemimiz yoktu. Emil. 14 burada mı? Vermem. Emil burada birini atmışsan. Bakın göre 14'tü mü bu? Vermem 14'tü. Yine karanlık otaklardaki sirli dokumentler kimi. Yok ben ışıkta oturmuşum. Ben sıra yandım. Tamam. Buyur. Bir dakika görün bu haradadır. Neçəydi bu? 14 dedin. Hə, buyur. Mənim, burada mənim əvvəlcə 1 litrində 2,5 gram bölünsün
litre deməli sıxlığı bu qədər istəmirəm. 22.4 litrində olacaq X. Mən burada X-i tapırıq 56. Sonra hidrogenə görə sıxlığını tapanda mən 56-nı bölür 2-yə. Çünki hidrogen emeri 2-dir. O deyilir mənim 28. 28 də mənim eləyir B variantı. Doğrudur. Orada bir şeyə düzəliş eləyim. 1 litri 2.5 gram böl litr deyil, sadəcə qramdır. Yaxşı mı? Yaxşı. Yəni sən o 2.5 gram böl litri oxudun da bir növ. Yəni dekod elədin da onu elə yazmağa ehtiyac yoxdur. Yaxşı? Yaxşı. Qram yazın, deyilmi? Sadəcə qram yaz, bəli. Aslan göndərmişsən məhəlli. 16. Yox, o şifaydı bu. Aslan səndədir. Buyur Aslan. Aslan 15'i sen götürmemiştin mi? Benim 15'i atmışam grupa. He, atmışsan. Tamam, bir zeyla. Hemen failin içine girende çöldekileri görmüyorum. Ona göre bile bir sıkıntı yaranır. Tamam. Ay, bu uşaqlar bizim mahallede VTB sürmekten bezmediler. Buyur Aslan. He. 15-ci sualda deyir, X, Y və Z qazlarını eyni şəraitdə sıxlıqların artma ardıcılığı ilə düzün. Qarşıda qazların həcmi 1/1 kimidir. Burada axırıncı cümlədə deyir, həcm nisbəti 1/1-dir. Deməli, qarşıda hər hərəsindən 1 mol var. Burada mən seçmə üsulunu etmişəm. Qazlara nisbi atom kütləsini vermişəm. X-ə 2, Y-ə 1, Z-ə də 3. Sonra hərəsinin kütləsini tapmışam qarşılığın. Orada da deyir, X, Y və Z qazların eyni şəraiti sıxlıqların artma ardıcılığı ilə düzəm. Burada da ən böyüyü Z, Y-dir. Yo, ən kiçik Y-dir, X ortasıdır, ən böyüyü də Z-dir. Biraz daha aydın izahlamak istedim bunu, çünkü çoxumuza ola bilsin ki qaranlıqdır. Baxın, burada esas mesele neden ibarətdir? 3 tane burada qaz var da, X, Y, Z var. Ve indi gəlin birinci en yüngül kombinasiyaya ve en ağır kombinasiyaya baxaq. Burada en yüngül kombinasiya X'dan Y'in kombinasiyasıdır. En ağır kombinasiya isə X'dan Z'in kombinasiyasıdır. Və buradan biz bir şey aydınlaşdırırıq ki, Z gələn kimi kütlə maksimum artıb. Bunu buradan aydınlaşdırırıq. Çünki fikir verin, aşağı kütlələrdə Z yoxdur. O zaman Z buradakı ən ağır komponentdir. Yəni bu nəticəyə gəlirik. Biraz məntiq oyunudur da bu. Biraz yuxarı qayıdırıq. X ilə Y-də kimin kim olduğunu aydınlaşdırmaq üçün baxıram ki, bu X ki var ha, bu həm də ən ağırın tərkibinə daxildir. Deməli bu X elə də yüngül bir şey deyil. X-i verirəm ortaya. Ki hansı ki o da elə eləyir. Və Y-i də verirəm ən yuxarı. Niyə Y-i yuxarı verirəm? Çünki baxırım ki, Y ən yüngülün içində də var. Orta yüngülün içində də var. Amma tam ağırın içində nədir? Yoxdur. O zaman kütləyə görə düzlük gələndə Y, X, Z olur və belə bir məntiqi qayda ilə də getmək olardı. Sualınız var? Yoxdur. Gözəl. O zaman Sema 16'ını gönderip mi grupa? Sema? Ben göndermişim. Hı-hı. Gördüm, indirdim ve ekrana verdim. Buyur. Bir dakika. Sema bu 19 diye sen göndermişsin. Bir dakika Sema. Ha, ikisini de göndermişsin. Ona göre ev oldu. Buyur, indir Zayla. Burada əvvəlcə biz bir atomlu S-lərə baxırıq ki, hansı birləşmələrdə S indeksi 1-dir, yəni onun indeksi. Və buna 1 ilə 2 olduğunda baxırıq ki, həqiqətən natrium kes birləşməsində S bir dənədir və 1 olduğuna görə indeksi 600-2 vursun 13-3 vurduq da, elə 6-2 vursun 13-3 alırıq. Və kalsium S birləşməsində də yenə 6-2 vursun 13-3 alırıq. Amma ferrum S2 birləşməsində burada S-dən 2 olduğuna görə altında, yəni indeksində daha doğrusu, 2 vursun 600-2 vursun 13-3 olur bu. Və bu da bərabər olur. 1.204 vursun 13-24-də, yəni doğru variant 1-2 olur. Doğru, tamamilə doğru və izah da super. Məncə heç kimin sualı yoxdur, amma varsa buyurun. Var mı sual? Yoxdur. Yaxşı getdik bura. Burada kime tapşırmışdıq? Turana tapşırmışdıq. Turan göndərmişsən məhəllə?
Ben bu sual şifayı diye. Şifayı ise onda buyur. İzah ile. Bize sen işte. Ben bu şifayı 2x, y, z. Hı-hı. X, y ve z maddelerini müayyen edeyim. Malum burada mol sayı x'ın 0.5 diye, y'ın 0.25 diye, z'in 0.2 diye. Malum bize ilk öncelikle bu verilen mol sayılarını 1'e getirmeliyiz. Bu mol sayılarını rahat işte göre. Onda biz x üçün mol sayı tapanda 0.5 2'ye vururuz. 1 mola getirdik hamsını. Eksi 2'ye vurur. Yani 0.5'i 2'ye. 0.125'i 4'e. 0.125'i 10'dekini 5'e vurur. Ve burada X'in atom sayı olur 2. Y'in atom sayı olur 4. Ve Z'in atom sayı olur 5. Burada varyantlarda da doğru varyant A varyantı gelir. Süper. Bak bile. Bediyelerini niye izah edemezsen? Geçe izahın var ki senin. Hela. Hoşuma geldi. Sualınız var mı 17 ile bağlı? Aslan düşünür. Aslan ne olup? Ne mesela? Yaxşı gettik. 18 Emilia'daydı. Emilia göndersen yoksa şifaydı. Göndermiş ama grupta da. Bakıram. Burası biraz. Buyur. Burada hacim ve burada həcm və həcmi mol kimi götürdüm. Yəni O2-ni 8 mol, O2-ni də 2 mol kimi götürdüm. O2-ni 8 mol kimi götürəndə O2-nin MR-i orada verilib 32-ni 8 mol kimi götürəndə isə 256 olur. CO2-nin də MR-i 64-dür. 2 mol kimi götürəndə isə olur 128. Bunun arasındakı münasibət istəyir. 256 M1'dir, 128 M2. Burada B variantı olur. Kimin sualı var? İzah məni qane edir. Heç bir problem yoxdur. Yoxdur, əla. O zaman 19'a gəldik. 19'u kime yazmışdıq? Səmaya. Həlli buradaydı. Bayaq mən görmüşdüm. Bir dəqiqə. Həlli burada. Buyur, Səma. Burada sıfırında 2 mol CO2-ni verib. Əgər 1 molda 23.4 litredirsə, sıfırında 2 molda da 2 litredir. Və biz burada 4.48 litre olduğunu bilirik. Deməli, birinci 4.48 litre olur. İkinci də isə karbonun kütləsi isə 0.2 vurulsun 12 olur. Yəni 2.4 olur. Çünki karbon özü 12-dir. 0.2 də qarşısındakı onun moludur. Üçüncüdə isə 0.2 mol oksigen olur. Hı hı. E cavab. Devam edin. Benim bir sıfırda 2 mol oksigen oldu ki. Sema aydınlık getirsen yoksa ben deyim. Çünkü burada oksigenin karşısında 0.2 mol var ve demek 0.2 moldu. Biz orada yani onu 2'ye vurabilmeli çünkü onun indeksi de 2. Qane edir yoxsa mən də deyim? Mənim siz deyim, mən başa. Tamam. Deməli, hansı bənddə problem yaşadın, Emil? İçəci bənd idi, dedi. Üçüncü. Mən də mən oksigenim mol sayım, yəni. Aha, aydındır. İndi, burada əvvəla maddəmizin özü 1 mol deyil. Səmanın dediyi kimi 0.2 moldur. Və tərkibindəki oksigenin mol sayını müəyyən edin deyəndə, burada bir incə bir detal var. Səma da onu tutub, məncə. Əgər səhv eləmirsə. Səma bunu atoma görə yox, molekula görə hesablayıb. Düzmü Səma? Ayso. Əslində, bilməm indi. Bəlkə də cavabda səhv çıxır. Amma hər halda bu cümləyə görə, yəni cümlə bu cür verildiyinə görə, Səmanın yazdığı tamamilə düzdür. Çünki cümlə demir ki, mol, belə deyək də, oksigenin atom sayı bu qədərdir. Bu cümlə konkret deyir ki, oksigenin mol sayını müəyyən edir. Yəni, faktiki olaraq içərdəki O2-nin mol sayını demək istəyir. Əgər atom demək istəsəydi, o zaman oksigen atomunun mol sayını deyərdi. Və bu cür yazanda, bəlkə də kitab səhvdir, yəni mən onu deyə bilmərəm, amma Səmanın yazdığı düz olur. Fikrim çatdı niyə? Bəli. Atom demədiyi üçün Səmanın yazdığı düzdür. Aha. Belə... Səma yazdığında nə gəldi cavab? D gəldi. Hə, Səma yazanda D gəldi. Sən nə almışsan?
Mən ye. Ye. İndi ola bilsin ki, sən də üçə onu atom kimi baxmısan böyük ehtimal ki, ona görə ye gəlib, hə? Həmən atom. Ayso, bax, indi onu biz burada müəllifə çağırıb sual verməliyik ki, sən burada nə nəzərdə tutmusan da. Çünki konkret olaraq burada oksigenin mol sayını deyir. Yəni, oksigen atomunun mol sayını demir. Ona görə də biz onu o cür götürə bilərik. Yəni, oksigen molekulu yoxdur axı orada. İndi, məsələ budur ki, bu bizə oksigenin mol sayı deyir axı. Yəni, atom sözünü işlətmir. Oksigen deyəndə biz nə başa düşürük, Aslan? O2 yoxsa O? Hə, yəni, mən belə görürəm. Bəlkə də müəllif gəlib sabah deyəcək ki, vəli müəllim, sən səhv edirsən, mən belə nəzərdə tutmuşam. O ola bilər, amma oxuduğumuzu deyirik. Yəni, artıq müəllifin beynindəki fikir bilmirik nədir. Belə deyək. Tamam, təşəkkür edirik. Gözəl müzakirələr gedir və 20 kimdə idi? Aslan, buyur, səndədir. Müəllim, 20-də birinci CH4-ə baxaq. Nisbi molekul kütləsi 16-dır. İndiki kütləsi 24-dür. Bunu da tənasüb Bir dəqiqə, bir dəqiqə. Aslan, mən sənin həllini verməmişəm axı ekrana. Hamı baxır. Yox, atmamışam mənim bu şifahi. Hə, atmamışsan. Yaxşı, deyəm də. Hə. CH4-ün nisbi molekul kütləsi 16-dır. İndiki kütləsi 24-dür. Burada tənasüb quranda həcmi 33,6 litr çıxır. O2-nin nisbi molekul kütləsi 32-dir, ancaq indiki kütləsi 16-dır. Burada həcmi 11,2 litr. CO2-də də 64-dür, amma indiki kütləsi 32. Burada da həcmi 11,2 çıxır. Cavablarda da bu variant D variantıdır. Kimin sualı var? Şifahi dedi, amma çoxlu yazı var idi əslində burada. Aslan heç birini yazmadı. Kimin sualı var? Aydın deyilsə deyim, mən izah edeyim və ya yazaq. Bəsən, bütün millət mam razıdır. Görürəm orada işarələrindən. Yaxşı, oldu. Tamam, o zaman gəlin biz proqramımıza qayıdaq. nə qədər burada qalacağımızı demişdik? Hə, sən məsələlərin. Aa, doğru. Yo, mənim yoxdur, mənim 11-ci sual. 11-ci sualda qalım. Fırladı. Tunar sualı fırlattı. Tunar hanı sual? İzah. Yox mu? Yaxşı, özümüz yazaq. Deməli 0,4 mol oksigen. Aslan yazmaq istəyir. Aslan yazmaq istəyir bunu. Həmən yazar isim olar. Yaxşı, de görək. Şifayı qanə eləməsə yazarıq, de. 0,4 mol oksigen atomu olan SO2 qazı neçə litr həcm tutar? Burada SO2 qazında 2 mol oksigen atomu var, amma bizdə 0,4 mol soruşur. 2 mol oksigen atomu olanda 22,4 litr tutur. 0,4 olanda da X, buradan da tənasübdən 4,48 çıxır. Və bu qədər möhtəşəm bir həll. Kimin sualı var? Kime yazılı lazımdır? Deyəsəm, şualar dərsi bitirmək istəyirlər. Tez-tez oradan smaylik atdılar ki, bəsti-bəsti qutaraq. Təşəkkürlər. Amma bitirməzdən əvvəl bizim orada qrupda iki dənə məsələmiz var idi. Aslanın məsələləri. Gəlin oralarda baxaq, şualar. Onun birini Tunar götürmüşdü. Yenə də bizə eşitmir böyük etmal ki. Mən bunları bir də təzdən qrupa yönləndirmək istəyirdim. Çünki qrupa o qədər şey atdıq ki, bunlar qaldılar. Deyəkən şualar. Bu biri atdıq. Bu da ikincisi atdıq. İndi bunları yazırıq. Deməli, heç kim fikir bildirmək istəmir. O zaman gəlin başlayaq. Bunu endirmişik də buradadır. Belə bir tapşırıqdır. Bizə deyir ki, altta 172 litr N2 qazında neçə atom var? Deyir. İlk öncə bir sual verim. Altta 172 litr neçə moldu? Aha. 67,2 litr əgər 3 moldusa, bu neçə eləyir? 0,3. Doğru, 0,3. N2-nin özünün içində neçə atom var? 4. 4. 4'ü neye vurarsınız? 0,13. Bu ne şey diyecek? 1,12. 1,12. Aslında ne problem olup?
Yani bir de diye... 6 tam %72 bölümü rahat. Təxmini düşürsün. Yox, təxmini düşmür. Niyə tam dəqiq düşür? Çünki 22 onda 4-ü 3-ə vuranda 67 olur. Necə? 3 tam 4-də 3 çıxır. Yox, çıxa bilməz. Bax, 6 tam %72-ni 22 tam onda 4-də. Dəqiqə. Aslan öz yerində öləcək. Mən tərsini eləməliyik. 6-dan %72 deməliyik. Bəli, 6-dan %72 bölürük də. Biz sizə deyirik. Mən bu zamanda heç çıxır. Mən o düz çıxmalı da biz. Hə, 6-dan %72-ni bölməlisiniz 22.4-ə. 2 dəqiqə mən qapını örtəm. Çubuş axşam fəallığına başlayıb. Hə, qapını örtdük, səs gəlmir. Deməli, nə dedik? Hə, qaranlıq qalan nə idi? Bir də mənə deyim. Aslan, nə problem qaldı burada? Mən 6,72-ni niyə böldük? Ay, sağ ol, niyə böldük? Çünki tənasüb belə qurulur. Deyirsən ki, 1 mol qaz, 1 mol qaz 22,4 litrdir. Neçə mol qaz 6,72 litrdir? İndi o tənasüb həll elə. Görsən orada elə olur. Bölünmə elə düşürdünüz, değil mi? Yox. Aslan alınmadı. Yazın mı? Ben de onu. Başa düşdüm. Tamam. Güzel. O zaman obisini de açayım. Aslan başa düşdün mü, düşmedin mi? Yani oranı tabi işitmedim. Yo, düşdüm. Hala. İkincini de açaq. Nisa Xranit. Bu da budur. Bunu da baxaq bir dene. Qaz qarşılamada bu bayaq bundan elədik biz. Məncə sən buna bir də baxsan həll eləyəsəm. Qoy görüm slaydın içində var idi o. Bir dəqiqə. Yox, bu deyildi. Bundan əvvəlki. Yox. Kimsə yazdı onu. Bilməyəm indi hara getdi. Nəsə indi yazaq bunda. Problem yoxdur. Qaz qarşılığının orta molekul kütləsi bu qədərdirsə, qarşılıqda olan oksigenin 22-14 litr qarşıqda olan oksigenin həcmini hesablayın, deyir. Əzaq da qalmasın. Sonra gecə yuxumuza girər. Yata bilməliyik. Aha. Və qoyduq bura. Aha. İndi biz bəzi şeyləri bizə verib xoşbəxtlikdən. Bunun orta molekul kütləsinin, yəni M ortasının 5,56-ya bərabər olduğunu bizə özləyib. 22,14 moldur. 22,14 litr qarışıqda oksigenin həcmini hesablayın. Deməli, burada M O2 bərabər idi neçəyə? 32-yə qram bölünsün moluna. MSO2 SO2 isə bilirəm. Aşağı indeksdən çıxsam hər şey həll olacaq. Çıxa bilmirəm. SO2 bərabərdir 64 qram bölünsü moldan. Bu belə. İndi baxın, bu nə aralıqda dəyişir? 32-dən hara qədər dəyişir? Kim deyər? 64-də kimi. Ayəsə ol, 64-də kimi. İndi bu əgər 56 alıbsa, mən təxminən hərəsindən neçə mol götürüldüyünü təxmin edə bilərəm da. Başa düşürsünüz necə? Bax, yenə bu düsturu götürürəm. Bu düsturu. Ctrl-C. Düsturun axırında bir ifadə çıxacaq. Yəni ki, konkret cavab alınmayacaq. Və o ifadə mənə lazımdır. Baxın, M ortası neçə götürüblər? Deməli, 56 buraya yazdım. Bunun biri doğrudan 32-dir. Digəri 48 deyil. Bizdə neçədir? 64-dür. İndi biz bunun birini x götürəndə, baxın bura, bir dəqiqə, hə, yenə də, ay, niyə sildim, o yaxşı idi ki, düz idi özdə, hə, bir şey, birini yenə x götürəndə, birini bir çıx x götürəcəm və buradan siz qayıdıb təzdən x-i tapa bilirsinizmi?
Mən bir çox x-ni ya. Bayaq onu izah elədik də, bə dedim axı ona aid izah eləmişik. Bax burada niyə bir çox x yazdıq? Onu başa düşmüşdün? Mənim hər iki üstü mən bir çox x deyirəm. Necə? Hər iki tərəfdə mənim surətdə də məxrəcdə də bir çox x-dir. O gedir, məxrəcdəki qalmır. Çünki bayaq Tunar dedi, onun Şıx Seydov gözlə bir dəqiqə düzəldi bunu. Məxrəcdəki qalmır. Orada x-lər bir-birini aparır. Bir dəqiqə, məxrəcə keçsəm. Hə, bax, x-lər bir-birini aparır, məxrəcdə nə qalır? 1. Yəni, plus x, minus x-də onlar getdi. Qaldı 1, o zaman 1-ə bölünür və buradan yuxarıdakı x-i tapmaq tələb olunur bircə. Bunu tapaq bir dənə tez, elə vaxtımız getməsin. Hı-hı. Bunun x-i? 0,25. 0,25. Hı-hı. Bunun x-i bərabərdir. Bunun hamısını sildik. Bunun x-i oldu 0,25 mol. Bu kim idi? Bu x-i kim qəbul eləmişdi biz? Hə, biz qəbullarımızı etməmişdik. Ha, indi bax burada biz bilmirik ki, bu kimdir da. Nəyə vurmuşduq x-i? 32-yə. Deməli, bu oksigendir. Hə, biz o qəbulumuzu burada eləmişdik. Bu oldu oksigen. O zaman digəri kimdir? Deməli, 0-dan 100-də bunu elə buradan da yaza bilərəm. Aha. 0-dan 75 tam %75 moldakı kim qalır? SO2. Bəli, SO2. İndi sizdən bunları nəyə çevirmək tələb olunur? Çevirmək yox. Əslində çevirmək də tələb olunur. Çünki 22-14 litr qarışıq deyir. O zaman bunu litrə çevirsək, bu olar nə qədər? 5.6. Düzdürmü? Bəli, bu olur 5.6 litr. Bunu litrə çevirsək, bu da olur 16.8. Hə. Bu da eləyəcək bizim üçün. Bir dəqiqə, 16.8, çünki hə, olar. 16.8 litr. İndi bizdən hansı istəyirdi? Oksigeni? Mən oksigeni, mən 5 litr aldım. Kimi sual var? Yoxdur. Gözəl. Uşaqlar, deməli, tez F tapışığımızı da verək. Bir dən siz yadınıza gəlmir, bizdə proqram üzrə bugün təzə mövzuya başlamalıyıq, yoxsa yox? Mən 2 həftə demişdiniz, mən keçən dəfə. Hə, 2 həftə demişdim. Bugün ayın 27-sidir. Ayın 27-si hələ də qaz qarışıqlarındayıq. O zaman sizə bir test daha göndərə bilərəm, amma Aslan istirahat eləyəcək. Aslan çünki hamısını yazıb çıxıb başa, hə Aslan? Biz bugün testin sən işlədi uşaqlar? 3-ü mən. 3-ü. O zaman test 4-ü evə göndərdik. Test 4 evə. Bəsələm. Test 4 və test 5-i yazmaq istəyərəm, amma bilmirəm, yoxlamağa çatdıracaq ya yox. Ona görə test 5-i yazmıram. Çünki böyük ehtimal ki, yoxlayıb qutara bilməyəcək. Ona görə test 4 evə yazdım ancaq. Yaxşı? Yaxşı. Oldu. Başqa sualınız varsa deyin, yoxdursa gecəniz xeyirə. Sağ olun. Sağ olun. Hələlik. Gecəniz xeyirə.